Əslində kainatın mənşəyi ilə bağlı həqiqətlər Big Bang'in kəşf edilməsindən düz 14 əsr əvvəl bəşəriyyətə xəbər verilmişdi. İnsanların astronomiya biliyi çox məhdud olduğu dövrdə kainatın yoxdan yaradıldığı, Allahın insanlara yol göstərən kitab kimi nazil etdiyi Quranda belə bildirilmişdir. O, göyləri və yeri yoxdan var edəndir. Ənam surəsi 101-ci ayə. Dövrümüzdə aparılan elmi tədqiqatlar kainatın bütün maddəsinin, yəni kainatı təşkil edən bütün cisimlərin əvvəllər bir nöqtədə toplandığını və daha sonra ayrıldığını göstərir. Big Bang nəzəriyyəsinin göstərdiyi bu həqiqət də bundan 14 əsr əvvəl heç bir insan bilmədiyi halda Uca Allahın nazil etdiyi Quranda belə bildirilmişdir. Məgər kafir olanlar göylə yer bitişi ikən bizim onları ayırdığımızı görmürlərmi? Ənbiya surəsi 30-cu ayə. Elmin kəşfindən əsrlər əvvəl möcüzəvi şəkildə Quranda xəbər verilən başqa həqiqət isə kainatın genişlənməsidir. Bu barədə Quranda belə buyurulmuşdur. Biz göyü qüdrətlə yaratdıq və biz onu genişləndiririk. Zəriyyət surəsi 47-ci ayə. Şübhəsiz ki, elm adamlarının 20-ci əsrdə müşahidələr nəticəsində kəşf etdiyi həqiqətlərin bundan 14 əsr əvvəl Quranda xəbər verilməsi Quranın Allahın sözü olduğunu bir daha göstərir. Big Bang nəzəriyyəsi elmi qələbəsini necə qazandı? Materialist fəlsəfənin tərəfdarları Big Bang qarşısında necə məğlub oldular? Biraz sonra... Böyük partlayış kainatın yoxdan var edildiyini, yəni kainatı Allahın yaratdığının çox açıq dəlili kimi elm dünyasının qarşısına çıxdı. Ona görə materialist fəlsəfəni mənimsəyən bəzi elm adamları Big Bang-ə qarşı kör-köranə müqavimət göstərməyə çalışdılar. Qabaqçıl materialist fiziklərdən Arthur Edison bu müqavimətin səbəbini belə açıqlayırdı. Təbiətin birdən-birə meydana gəldiyi fikri fəlsəfi cəhətdən mənə yad gəlir. Məşhur ingilis astronomu Sir Fred Hoyle Big Bang nəzəriyyəsindən narahat olanların başında gəlirdi. Hoyle əsrin ortalarında sabit vəziyyət nəzəriyyəsini irəli sürdü. Əslində bu nəzəriyyə 19-cu əsrdə qəbul edilmiş sabit kainat anlayışından o qədər də fərqlənmirdi. Sabit vəziyyət nəzəriyyəsi də eyni ilə 19-cu əsrin materializmi kimi kainatın sonsuzluqdan bəri mövcud olduğunu və sonsuz bütövlükdə olduğunu iddia edirdi. Əsl məqsədi materialist fəlsəfəni dirçəltmək olan bu nəzəriyyə, kainatın yaradılışını elmi cəhətdən sübut edən Big Bang nəzəriyyəsinə tamamilə ziddir. Sabit vəziyyət nəzəriyyəsini müdafiə edənlər uzun müddət Big Bang-i qəbul etmədilər. Lakin elm onların əleyhinə işləyirdi. 1948-ci ildə Amerikalı nəzəri fizika professoru George Gamow Big Bang-lə bağlı mühüm hesablama apardı. Gamow'un hesablamalarına görə əgər Big Bang doğru idisə, kainatda bu nəhəng partlayışdan qalan radiasiya olmalı və bu radiasiya kainatın hər tərəfinə bərabər yayılmalı idi. Bu dəlil də çox keçmədən tapıldı. 1965-ci ildə Arno Penzias və Robert Wilson adlı iki tədqiqatçı apardıqları bir müşahidə əsnasında bu radiasiyanı kəşf etdilər.
kosmik fon radiasiyası adlandırılan bu radiasiya eyniylə Gamov'un hesabladığı kimi kainatın her tərəfinə bərabər yayılmışdı. Beləliklə bu radiasiyanın Big Bang'in ilk dövrlərindən qaldığı məlum oldu. Penzias və Wilson bu kəşflərinə görə Nobel mükafatı qazandılar. Arno Penzias kəşf etdiyi həqiqətin mənasını illər sonra belə ifadə edəcəkdi. Astronomiya bizə çox qeyri-adi hadisəni göstərir. Heç yoxdan yaradılmış kainatı. ...1989-cu ildə isə Amerika Kosmik Tədqiqatlar Administrasiyası NASA kosmik fon radiasiyasını araşdırmaq üçün kosmosa peyk göndərdi. COBE adlı bu peykə yerləşdirilən həssas detektorların Penzias və Wilson'ın ölçmələrini təsdiqləməsi 8 dəqiqə çəkdi. COBE kainatın başlanğıcındakı böyük partlayışın qalıqlarını tapmışdı. Bütün dövrlərin ən böyük astronomik kəşfi adlandırılan bu tapıntı Big Bang nəzəriyyəsinin açıq-aşkar sübutu idi. Big Bang'in sübut edilməsi dünya mətbuatında da böyük əks-səda doğurdu. Bu axşam hamınızın anlayacağı terminlərlə açıqlayacağımız mövzu bir elm adamının səciyyələndirməsi ilə əsrin, hətta bəlkə də bütün dövrlərin ən böyük kəşfidir. Bu sözlər İngiliz fizik Stephen Hawking'a aiddir. Bütün dünyanı sarsıdan Big Bang nəzəriyyəsinin hekayəsi ulduz tozlarının tədqiq edilməsi ilə sübut edildi. Bu səhərki yaxın plan proqramında Allahın varlığının dəlili haqqında danışacağıq. Bu, kosmosun dərinliklərindən əldə edilən dəlillər nəticəsində elm adamlarının ifadəsidir. Kainatın genişlənməsi və kosmik fon radiasiyası kimi dəlillərlə yanaşı, Big Bang'in digər mühüm dəlili isə kosmosdakı hidrogen və helium qazlarının miqdarı oldu. Aparılan ölçmələrlə məlum oldu ki, kainatdakı hidrogen və heliumun miqdarı bu qazların Big Bang'dan dövrümüzə qədər keçən müddətdə nəzəri cəhətdən hesablanan miqdara tam uyğun gəlirdi. Digər tərəfdən kainatdakı ulduzlarda hələ yanmaqda olan böyük miqdarda hidrogen olması da Big Bang'in sübutu oldu. Çünki kainatın başlanğıcı olmasa və kainat materialistlərin iddia etdiyi kimi sonsuzluqdan bəri mövcud olsaydı, kainatdakı hidrogen tamamilə yanaraq çoxdan heliuma çevrilərdi. Bütün bu açıq dəlillər Big Bang nəzəriyyəsinin elm dünyasında qəti qəbul edilməsinə səbəb oldu. Beləliklə, elm kainatın yoxdan yaradıldığını kəşf etmiş oldu. Fred Hoyle'la birlikdə uzun illər sabit vəziyyət nəzəriyyəsini müdafiə edən Dennis Qiyama arda-arda gələn və Big Bang'i sübut edən bu dəlillər qarşısında düşdükləri vəziyyəti belə izah edir. Sabit vəziyyət nəzəriyyəsini həqiqət olduğuna görə deyil, həqiqət olmasını istədiyim üçün müdafiə edirdim. Ancaq dəlillər toplandıqca üzə çıxırdı ki, oyun bitmişdir və sabit vəziyyət nəzəriyyəsini bir kənara qoymaq lazımdır. Big Bang'in elmi zəfəri ilə birlikdə sonsuzluqdan bəri var olan maddə anlayışı da tarixə qarışdı. Elm maddənin başlanğıcı olduğunu və yoxdan var edildiyini, yəni Allahın yaratdığını sübut etmişdi.
Əlbəttə, bu materialistlərin qəbul etmək istəmədiyi həqiqəti, yəni yaradanın varlığını göstərir. Məşhur ateist filosof Anthony Flew bu labüd həqiqət qarşısında belə etiraf etməli olur. Etiraf etməyin insan ruhuna yaxşı təsir etdiyini deyirlər. Mən də bir etiraf edəcəyim. Big Bang modeli bir ateist üçün olduqca sıxıntılıdır, çünki elm dini mənbələrin irəli sürdüyü iddianı sübut etmişdir. Kainatın bir başlanğıcı olduğunu. Big Bang sadəcə maddənin deyil, zamanın da başlanğıcı olduğunu sübut edir. Big Bang ilə birlikdə zaman da yoxdan yaradılmışdır. Çünki zaman maddədən aslı anlayışdır və maddə olmadan zamandan bəhs etmək mümkün deyil. Bu həqiqət elm adamlarına göstərdi ki, maddəni və zamanı yoxdan var edən yaradan bütün bu məfhumlardan aslı deyil və hamısına hakimdir. Yaradan və Kainat kitabının müəllifi məşhur Amerikalı astrofizik Hugh Ross bu həqiqəti belə ifadə edir. Əgər zaman və maddə partlayışla birlikdə meydana gəlibsə, onda kainatı meydana gətirən səbəb kainatdakı zaman və məkandan tamamilə müstəqil olmalıdır. Bu, bizə yaradanın kainatdakı bütün ölçülərin fövqündə olduğunu göstərir. Elmi dəlilləri ön mühakiməsiz təhlil edən digər bir çox elm adamı da kainatın yaradılışında sonsuz güc sahibi olan yaradanın varlığını qəbul etmişdir. Maddəni və zamanı yoxdan var edən üstün yaradan göylərin, yerin və bütün aləmlərin Rəbbi olan Uca Allahdır.